Salam, hörmətli tamaşaçılar. 20-ci yüzillik proqramı efirdədir. Deyirlər, keçmişi öyrənmədən bugün baş verənləri anlamaq, dərk etmək mümkünsüzdür. Ona görə də biz 20-ci əsrdə ölkəmizin ərazisində olub keçənlərin ən maraqlı səhifələrini vərəqləyirik. Ötən əsrin qısa xronikası. 20-ci yüzillik. Faktlar, hadisələr və insanlar. O faktlar, o hadisələr, o insanlar ki, 20-ci əsrdə bu və ya digər dərəcədə iz qoyublar. Biz həminizləri sizin və bizim eşitdiyimiz şayələr və əfsanələr əsasında yox, o dövrün qəzetləri, eləcə də arxiv sənədlər əsasında bərp eləyirik. Təqvimdə 1993-cü ildir. Gəncə qiyamı. Aeroport dağıdılır, yüksək vəzifəli məmurlar girov götürülür. Böhrandan çıxmağın yeganə yolu. Heydər Əliyevi Naxçıvandan gətirən təyyarə Bakı yenir. Lənkəranda milli zəmində gərginlik. Separatizmlə mübarizənin Heydər Əliyev metodu. Əbülfəz Elçibəy müəmmalı şəkildə Bakını tərk edir. Xalq ona etimadsızlıq göstərir. Yanvarın ilk günlərində prezident Elçibəyin qəzetlərdə Boris Yeltsinə və George Bush-a müraciət dərc olunur. Bizim prezident dünyanın iki nəhəng dövlətinin başçısından nə istəyirdi? Prezident yazırdı ki, təkcə Qarabağın dağlıq hissəsi işğal altına alınmayıb. Laçın rayonu, Qazax rayonunda 5 kənd, Naxçıvanda Kərki kəndi, Zəngilan rayonunda 9 kənd zəbt edilib. Naxçıvan blokadaya alınıb. Dekabrda erməni qoşunları dövlət sərhədlərimizi pozaraq 15 kilometr onun ərazilərinin içərilərinə yeriyib, 13 kəndi zəbt edib və yandırıb. Möhtərəm cənab prezidentlər, sizin bu qarşı durmanı beynəlxalq prinsiplər və normalar əsasında ədalətlə aradan qaldırmaq üçün göstərdiyiniz səylərə tərəfdar olduğumuzu və bu sahədə keçirilən bütün tədbirlərdə fəal iştirak etməyə hazır olduğumuzu bildiririk. Prezident xarici ölkə liderlərindən kömək istəyir. Daxildə isə yanvarın 18-də səhər saat 11-də 200 nəfərə yaxın yerli sakin Cəlilabad rayon icra hakimiyyətinin qarşısında miting keçirir. Onlardan 10 nəfəri qəbul otağına gələrək icra hakimiyyətinə soxulmağa çalışır. Tələb edirlər ki, icra hakimiyyətinin başçısı rayonu tərk etsin. Bir neçə saatlıq mübahisə və müzakirədən sonra piketçilər polis əməkdaşları tərəfindən dağıdılır. 15 nəfər həbs edilir. Elçibəy siyasi partiya liderləri ilə görüş keçirir. Onları bu çətin zamanda milli birliyə çağırır. Amma Bakı təzadlar şəhəri olmaqda davam edir. 20 yanvar faciəsinin il dönümə rəfəsində, yanvarın 17-sində dünənə qədər Leninin adını daşıyan sarayda konsert tamaşa qurulur. Adı da nə olsa yaxşıdır. Rusiya gözəlləri. Rusiyanın o dövrdə məşhur olan kombinasiya qrupu Respublika sarayında konsert verir. Konsert Bakı Ali Ümumqoşun Piyada Məktəbinin müəllim və kursantları üçün pulsuzdur. Görünür, kursantlar Rusiya gözəllərindən ilham alıb cəbhəyə həvəslə gedəcəklər. 2 gün sonra isə həmin sarayın 500 metrliyində yerləşən Azadlıq meydanında miting təşkil olunur. 20 yanvar şəhidlərinin xatirəsini anmaq üçün. Cəbhədə isə vəziyyət ağır olaraq qalır. Ağdamın Fərrux kəndi erməni qoşunlarının nəzarətinə keçir. Döyüş zamanı 91 əsgərimiz həlak olur. Yanvarın 27-sində Ağstafada Ballı Qaya istiqamətindən ermənilər hücuma keçir. Füzulidə mövqə döyüşləri gedir. Fevralın 1-də Milli İstiqlal Partiyasının sədri Etibar Məmmədovun tələbi ilə Milli Məclisin gündəliyinə Respublikada insan hüquqlarının pozulması haqqında məsələ daxil edilir. Söhbət Ermənistandan qovulan soydaşlarımızın hüquqlarından getmir, əziz tamaşaçı. Söhbət Nemət Pənahovun hüquqlarından, daha doğrusu onun həbsinə etirazdan gedir. Cəbhə bölgəsində vəziyyət isə gərgindir. Fevralın 5-də erməni qoşunları Laçın dəhlizindən keçərək
zirehli texnikanın köməyi ilə 7 kəndimizi işğal edir. Xalq cəbhəsinin icraiyyə komitəsi miting keçirərək cəbhədə yaranmış vəziyyətə görə hökuməti sərt tənqid edir. Şayələr gəzir ki, Sürət Hüseynov zirehli texnikanı döyüş bölgəsindən çıxarmaq barədə əmr verib. Fevralın 11-də Prezidentin Qarabağ üzrə fövqəladə səlahiyyətli nümayəndəsi Sürət Hüseynov tutduğu vəzifədən azad olunur. Daha bir neçə həftədə keçəcək və Sürət Hüseynovun həmin məxvi əmri qəzetlərə çıxacaq. En sayılı hərbi hissənin komandirinə, bütün hərbi texnikanı Seyfəli Tədris Mərkəzinə Polkovnik Qasımovun sərəncamına göndərməli. 29 yanvar saat 12-yə kimi mövqələrin təhvil verilməsini qurtarmalı və Seyfəli Tədris Mərkəzində toplaşmalı. Bakıda isə çörək növbələri yaranır. Şayələr gəzir ki, Respublikada taxıl ehtiyatı tükənib. Taxıl Məhsulları Nazirliyi mətbuatda elan edir ki, narahatçılığa əsas yoxdur. Elə həmin ərəfədə, fevralın 3-də akademik Həsən Əliyev 86 yaşında vəfat edir. Qardaşının vəfatı ilə əlaqədar Bakıya gələn Heydər Əliyevi Əbül birləşmək üçün ərazi alır. Bir sözlə, Paul Hobble münaqişəyə ərazi mübadiləsi ilə son qoymağı təklif edir. Əcaib bir plan. Bu plana görə Dağlıq Qarabağ Laçın dəhlizi ilə birlikdə Ermənistana birləşdirilməli idi. Təbii ki, Azərbaycan bu təklifi, bu planı rədd edir. Və Azərbaycanda 1993-cü il dövlət quruculuğu ili elan olunur. Amma bu dövlət quruculuğu ilinin elə 3-cü ayında dövlət quruculuğu ilə daban-dabana zidd olan hadisələr baş verir. Ermənistanın müdafiə naziri Vazgen Manukyan martın ortalarında Azərbaycanın dövlət sərhədini Laçından rahatca keçərək inspeksiya məqsədi ilə Ağdərə rayonuna gəlir. Bizim Xarici İşlər Nazirliyi Ermənistana nota verir.
Respublika prokurorluğu isə Gəncədə qeyri-qanuni silahlı dəstənin yaranması faktı üzrə cinayət işi qaldırır. Məlumat verilir ki, 100-120 nəfərlik Gəncə silahlı qrupları Azəryun Dövlət Şirkətinin prezidenti Sürət Hüseynovun tabeliyindədir. Bir sözlə, dövlət quruculuğu ilində dövlət şirkətinin rəhbəri qeyri-qanuni silahlı dəstə saxlayır. Martın 23-də dövlət katibi Pənah Hüseynov Gəncəyə gedir. Orada yaranmış vəziyyətlə bağlı müşavirə keçirir. Tədbirdə baş prokuror İxtiyar Şirinov, Təhlükəsizlik Komitəsinin sədr müavini Sülhəddin Əkbər və Daxili İşlər Nazirinin birinci müavini Rövşən Cavadov da iştirak edir. Müşavirədə bildirilir ki, Sürət Hüseynovun dəstəsinin tərk silah olunması üçün tədbirlər görülür. Pənah Hüseynov növbəti gün Bakıya qayıdaraq elan edir. Gəncədə vəziyyət sabitdir. Martın 26-sında dünyaca məşhur futbol hakimi Tofiq Bəhramov dünyasını dəyişir. Martın 27-sində isə Ermənistan silahlı birləşmələri Kəlbəcər ərazisinə hücuma keçir. Elə həmin axşam Respublika televiziyasında iqtidar müxalifət dialoqundan ibarət canlı veriliş gedir və İskəndər Həmidov qəflətən studiyaya daxil olaraq canlı verilişi dayandırır. Qəzetlərdə isə Azərbaycan jurnalistlərinin sərt bəyanatı dərc edilir. Onlar hakimiyyətin jurnalistlərin işinə müdaxiləsindən narahatdırlar. Çünki martın 2-sində Hürriyyət qəzetinin əməkdaşları, martın 26-sında Gəncədə Azərbaycan və Azadlıq qəzetlərinin bölgə müxbirləri döyülür. Martın 27-sində isə Daxili İşlər Nazirinin iştirakı ilə İstiqlal qəzetinin redaksiyasına basqın edilir, baş redaktor zorakılığa məruz qalır. Naməlum şəxslər Səs qəzetinin redaksiyasına hücum edir. Martın 31-də Prezidentin mətbuat xidməti bəyanat yayır ki, Kəlbəcərin 12 kəndi işğal olunmuş, düşmən şəhərin 16 kilometrliyindədir. Elə həmin gün Kəlbəcər şəhəri də işğal olunur. Əbülfəz Elçibəy aprelin 3-dən bütün Respublika ərazisində fövqəladə vəziyyət elan edir. 60 min əhalinin yaşadığı təbii sərvətlərlə zəngin bir rayon işğal altına düşür. Biz nə edirik? Bilirsiniz, biz nə ilə təsəlli tapırıq? Amerika mətbuatının mövqeyini dəyişməsi ilə. Amerika mətbuatı mövqeyini dəyişir. Azərbaycan qəzetində dərc edilən icmal belə adlanır. Mövqe dəyişməsi də nə olsa yaxşıdır. Wall Street Journal qəzeti Amerika Kongresinin qəbul etdiyi 907-ci düzəlişi pisliyib. Houston Chronicle qəzeti də bu məsələdə Azərbaycanın mövqeyini müdafiə edib və s. və ilaxır. Elə həmin günlərdə Prezident Əbülfəz Elçibəy hərbi paltar geyinərək cəfə bölgəsinə yollanır. Amma artıq gecdir. Düşmən azğınlaşır. Dövlət sərhədini pozaraq Zəngilan rayonu ərazisinə soxulur. Aprelin 13-də isə Türkiyənin Prezidenti Turqut Özal Bakıya gəlir. Və təəssüf ki, o, Azərbaycanla bağlı ideyalarını reallaşdıra bilmir. Bakıdan vətənə dönən kimi, aprelin 17-sində dünyasını dəyişir. Azərbaycanın Amerikada səfirliyi isə yalnız indi rəsmi fəaliyyətə başlayır. Səfir Hafiz Paşayev aprelin 14-də etibadnaməsini Vaşinqtonda prezident Bill Clintona təqdim edir. Bakıda isə Pənah Hüseynov baş nazir təyin olunur və ilk mətbuat konfransını keçirir. Həmin günlərdə Azərbaycanın BMT-dəki daimi nümayəndəsi Həsən Həsənov Bakıya şad xəbər verir. Aprelin 30-da BMT Təhlükəsizlik Şurasının iclasında 822 nömrəli qətnamə qəbul olunub. Sənəddə atəşin qəti şəkildə dayandırılması, bütün işğalçı qüvvələrin Kəlbəcər rayonundan və bu yaxınlarda işğal olunmuş digər rayonlardan çıxarılması tələb edilir. Xəbər verilir ki, sənədə Təhlükəsizlik Şurasının bütün 15 üzvü yekdilliklə səs verib. Nəhayət, Azərbaycanın haqq səsi eşidilir. BMT-nin yüksək tribunasından Azərbaycan torpaqlarının işğal olunduğu etiraf olunur. Bəs erməni qoşunları ərazilərimizi tərk edəcəkmi? Ümid olunur ki, bəli. Amma bu ümidlər aldadıcı, Azərbaycanda vəziyyət isə olduqca gərgindir. Elçibəy hökumətindən narazıların sayı artır.
Şamaxıda və Göyçayda Prezident Əbülfəz Elçibəyin istefasını tələb edən piket və mitinglər keçirilir. Artıq hər yerdə hakimiyyətin səriştəsizliyi barədə açıq danışılır. Heydər Əliyevin Bakıya dəvət edilməsi üçün piket və mitinglər təşkil olunur. Prezident vəzifəsinə seçilmək üçün qoyulan məhdudiyyətin, yaş senzinin ləğvi məsələsi daha da aktuallaşır. Gəncədə vəziyyətin gərgin olduğu barədə şayələr gəzir. Rəsmi məlumat isə yoxdur. Yalnız iyunun 5-də Daxili İşlər Nazirliyi məlumat yayır. İyunun 4-də səhər saat 9-da Gəncə şəhərində bir qrup silahlı şəxs hərbi hissiyə qəflətən baskın etmişdir. Hərbi qulluqçular atəş açıb, təlafat var. Hakimiyyət orqanları ictimai təhlükəsizliyin təmin olunması üçün müvafiq tədbirlər görür. Bakıda Gəncə ilə bağlı şayələr baş alıb gedir. Deyirlər ki, Sürət Hüseynov Gəncədə hakimiyyəti ələ alıb. Ona tabi olan ordu hissələri ilə Bakıya doğru irəliləyir. Bəs hakimiyyət orqanları nə kimi tədbirlər görür? Bu suala cavab yoxdur. Hətta Milli Məclisdə görür. Əbülfəz Yetişibəy Gəncədə bir qardaşın o biri qardaşa silah qaldırdığı barədə mücərrəd müraciət yayır. Həlak olanların ailələrinə dərin hüzünlə başsağlığı verir. Naxçıvan Muxtar Respublikası xalq deputatlarının qəbul etdiyi bəyanat isə daha konkretdir. Biz bunu müstəqil dövlətçiliyimizə edilən qəsd Azərbaycan dövlətinə arxadan vurulan zərbə hesab edirik. Yalnız iyunun 7-də Prezident Aparatı Mətbuat Xidmətinin rəhbəri Arif Əliyev mətbuat konfransı keçirərək bildirir ki, Gəncədə hökumət əleyhinə qiyam baş verir. Milli ordu əsgərlərinin bir neçəsi qətlə yetirilir. Korpus komandiri İsa Sadıqov və bir neçə zabit qeyri-qanuni həbs edilib. Gəncə aeroportu dağıdılıb. Hakimiyyət orqanları zəbt olunub. Prezident Qvardiyasının rəhbəri qətlə yetirilib. Yüksək rütbəli məmurlar, o cümlədən baş prokuror Girov götürülür. İyunun 8-də Milli İstiqlal Partiyasının təşəbbüsü ilə Ali Sovetin qarşısında miting keçirilir. Gəncə hadisələrinə siyasi qiymət verilsin tələbi ilə. Bundan bir qədər sonra elə həmin yerdə xalq cəbhəsi miting təşkil edir. Komsomolskaya Pravda qəzeti isə qısa bir xəbər dərc edir. Deyilənə görə, Naxçıvana Heydər Əliyev üçün təyyarə göndərilir. Düz bir il əvvəl Naxçıvana Heydər Əliyevə güya zəng vura bilməyənlər indi onun arxasınca təyyarə göndərilir. İyunun 13-də Bazar günü Milli Məclisin fövqəladə iclası keçirilir. Ölkədə yaranmış vəziyyət müzakirə olunur. Parlamentin sədri İsa Qəmbər istefa verir. Bundan sonra iclasda fasilə elan edilir. Çünki deputatlar Prezident Elçibəyin iclasda iştirakını tələb edirlər. Təxminən 3 saatlıq fasilədən sonra Əbülfəz Elçibəy Heydər Əliyevlə birlikdə iclas salonuna daxil olur. Heydər Əliyev tribunaya qalxaraq, əvvəlcə Gəncə hadisələrində həlak olanların xatirəsini bir dəqiqəlik sükutla yad etməyi təklif edir. Sonra isə qısa nitq söyləyir. Vəziyyətlə yerində tanış olmaq istədiyini bildirir və deyir. Mən əvvəllər də demişəm, bir də deyirəm. Qan tökülüb, cinayət yapılıb, böyük faciə baş verib. Ancaq bunun dərinləşməsinə heç vəçilə yol vermək olmaz və Azərbaycanın bütün vətənpərvər insanları hamısı birləşib bu ağır vəziyyətdən uğurla çıxmaq üçün çalışmalıdır və çıxış yolu da ancaq danışıqlar vasitəsilə, qarşılıqlı anlaşma vasitəsilə
sülh və barışıq vasitəsi ola bilər. Güc işlənilməməlidir, bir daha silah işə salınmamalıdır. Mənim fikrim budur və bu prinsipləri əsas tutaraq mən bu vəziyyətdən çıxış prosesində iştirak edirəm. Bir saatdan sonra mən Gəncəyə yola düşərəm və xahiş edirəm ki, burada iştirak edən müxbirlər, yaxud da ki, başqa müxbirlər, televiziya, qəzet işçiləri də məndən getmək arzusu olsalar, bir saatdan sonra Ali Sovetin binasının ətrafına toplarsınlar, mən buradan yola düşəcəyim. İyunun 15-də Milli Məclisin daha bir iclası keçirilir. Gərgin bir iclas və əsəbi nitqlər. Biz sizinlə danışmışdıq ki, ədalətli dövlət quraq, ədalətli cəmiyyət quraq. Bəlkə mən yalan danışıram, Əbülfəz bəy. Biz nə qurduq? Bax, biz nə qurduq? Mən sizi xəbərdarlıq edirəm və tələb edirəm. Əksinə, siz bütün tədbirləri görün, İsa bəy də, Nazir də, ki, nəhayət bizim istiqlaliyyətimizə çox böyük bir təhlükə əmələ gəlib. Hətta düzgü ilə təşkilənib xalqı silahlardır, bu dəfə xalq hökuməti müdafiə eləsinlər. Həs bir əliyyət və başqası hakimiyyətə cavab verməyəcək. Bugün mütəllim olan adamları buradadır. Həmin olar ki, əliyyətə qarşı çıxış edirdilər. Sabah sessiyasanız da var, bir mümkünüzdə düşsə, hətta mən mədə işlər evdə bura gəlib. Nə hadisə törənər? Azərbaycanda hansı hadisə baş verər? Mən heç bir telekanalı ilə başqalarıyla da çıxmam tək adamam. Heç kimdən də qorxum yoxdur, canımı da qurban verməyə hazıram. Amma bu gün sizdən qatı tələb eləyən zülümdən şəhidlər vermişik. Müharibədə həlak olmuşuq. Və bu gün Komünist Partiyası, Moskvanın və yaxud Amerikan siyasətinin burada həyata keçirmək lazım deyil. Sabah hamımızı qalsıq ki, masallar. Belə çıxışlara baxmayaraq, Milli Məclis Heydər Əliyevi Ali Sovetin sədri seçir. 34 nəfər lehinə, 3 nəfər əleyhinə olmaqla. Amma nə bu seçkidən sonra, nə də sonrakı illərdə heç kim qalustuqdan asılmır. Hətta asılmağa namizədlərdən günü bugün deputat olanlar da var. Cəbhə bölgəsində isə vəziyyət ağır olaraq qalır. İyunun 17-sində ermənilərin Ağdərə istiqamətində hücumları davam edir. Gecə döyüşçülərimiz düşmənin bir tankını ələ keçirirlər. Həmin gecə və iyunun 18-də Ağdam rayonunda da döyüşlər ara vermir. Şəhər və ətraf kəndlər dağıntı və yanğınlara məruz qalır. Füzuli cəbhəsində də vəziyyət mürəkkəbləşir. Və dünya siyasət tarixində görünməmiş hadisə baş verir. İyunun 17-sindən 18-nə keçən gecə Azərbaycan prezidenti Əbülfəz Elçibəy heç kimə, o cümlədən xalqın tələbi və Elçibəyin özünün xahişi ilə Ali Sovetin sədri seçilən Heydər Əliyevə də demədən Bakını naməlum istiqamətdə tərk edir. İyunun 18-də günortadan sonra Milli Məclis toplaşaraq yaranmış vəziyyəti müzakirə edir. Prezidentin paytaxtı qəfil tərk etməsi çoxlu suallar doğurur. Müzakirələrdə fasilə elan olunur. Fasilədən sonra Heydər Əliyev nəhayət Elçibəy ilə telefonla danışa bildiyini elan edir. Bildirir ki, prezident gecə ilə Naxçıvan uçub, oradan isə Ordubada, doğulduğu Kələki kəndinə gedib. Sürət Hüseynovun tələbi isə qüvvədə qalır. Əbülfəz Elçibəy istifa verməlidir, əks halda ona tabi olan qoşunlarla Bakıya gələcək. Sonra xəbər yayılır ki, Əbülfəz Elçibəy Kələki kəndində Naxçıvanın baş naziri Şəmsəddin Xan Babayevi qəbul edib. Ardınca Naxçıvan sərhəd qoşunlarının komandanı ilə görüşüb. Hətta Milli Təhlükəsizlik Naziri vəzifəsini icra edən Namiq Abbasova sabitliyi qorumaq üçün telefonla müəyyən tapşırıqlar verib. Dövlət katibi Əli Kərimovla telefonla danışıb və s. Amma bu artıq dövlət idarəçiliyi deyil. Müharibə gedən
bir ölkənin prezidenti, ali baş komandanı bu ölkəni ucqar bir dağ kəndindən idarə edə bilməz ki? İyunun 22-sində Milli Məclis qərar alır. Azərbaycan Respublikasının prezidenti Əbülfəz Elçibəyə Bakı şəhərinə öz iş yerinə təcili olaraq qayıtması barədə müraciət edilsin. Surət Hüseynov isə həmin gün Gəncədə yerli və xarici jurnalistlər üçün mətbuat konfransı keçirir. Elan edir ki, mənim hərəkətlərimin qiyam kimi qiymətləndirməsi ilə razılaşa bilmərəm. Güya Bakı sakinləri ona müraciət edib ki, gəlib bu şəhərdə silahlı qrupları tərksilah etsin. Surət Hüseynov axırda yenə də Elçibəyin istefasını tələb edir və bildirir ki, əks halda qan töküləcək. İyunun 22-sində bir qrup ziyalı Heydər Əliyev ilə görüşərək yaranmış vəziyyəti müzakirə edir. Görüşdə qərar alınır ki, Akademiyanın prezidenti Eldar Salayevin başçılığı ilə Naxçıvana nümayəndə heyəti göndərilsin. Onlar Elçibəy ilə Bakıya qayıtması barədə danışıqlar aparsın. Nümayəndə heyətinin danışıqları da nəticə vermir. Hətta Amerika Birləşmiş Ştatlarının dövlət katibi Uppon Christopher də Elçibəyə müraciət göndərir ki, vəzifəsini icra etmək üçün paytaxta qayıtsın. Heydər Əliyev isə tək başına sabitlik yaratmaq istəyir. Surət Hüseynovu Bakıya dəvət edərək iyunun 27-sində onunla görüşür və birlik və həmrəlik naminə Surət Hüseynovu iyunun 30-unda baş nazir vəzifəsinə təyin edir. Yaranmış vəziyyət dünya dövlətlərini də narahat edir. Azərbaycan bundan sonra hansı yolla gedəcək? Ölkə necə idarə olunacaq? Heydər Əliyev iyulun 2-sində xarici ölkələrin Bakıdakı səfirlərini görüşə dəvət edir və onları sakitləşdirir ki, Azərbaycan demokratiya yoluna sadiq qalacaq. İyulun 13-də isə qəzetlərdə Respublika rəhbərliyi adından kədərli bir məlumat dərc olunur. Dərin hüzünlə bildirilir ki, Azərbaycan Demokratik Respublikasının banisi Məmmədəmin Rəsulzadənin oğlu Azər Rəsulzadə 73 yaşında vəfat etmişdir. Azər Rəsulzadə atasına görə Qazaxıstanda məşəqqətli sürgün həyatı yaşamışdır. Azərbaycana yalnız 1988-ci ildə gəlmiş, bir neçə ay burada yaşamışdır. O, bir dəfəlik Azərbaycana köçməyə hazırlaşdığı bir vaxtda dünyasını dəyişir. İyulun 11-də mərhumun nəşi Bakıya gətirilərək Novxanı kəndində torpağa tapşırılır. Allah rəhmət eləsin. İyulun 21-də erməni silahlı birləşmələri Ağdam şəhəri üzərinə hücum təşkil edir. Düşmən günortaya yaxın Muğanlı və Şıxbabalı kəndlərini işğal edir. İyulun 23-də Ağdam şəhərinin tamamilə işğal olunduğu barədə məlumat yayılır. Amma bu, Respublikanı gözləyən son faciə deyil. Əlikram Hümbətov Lənkəranda oturub Talış Muğan Respublikası yaratdığını bildirir. Özünü Ali Baş Komandan, mahalın başçısı elan edir. Nazirliklər yaratmaq, nazirlər təyin etmək niyyətindədir. Lənkəranda qeyri-qanuni silahlı birləşmələr saxlayır. Cəllabat prokurorluğunun işçilərini həbs etdirərək Lənkərana apartdırır. Bir sözlə, ölkənin cənub bölgəsində xaos var. Bu arada Azərbaycanın müraciəti əsasında BMT Təhlükəsizlik Şurasının iclası çağırılır və həmin iclasda 853 nömrəli yeni qətnamə qəbul edilir. Təhlükəsizlik Şurasının sənədində deyilir ki, təcavüzkar bütün hərbi əməliyyatları dayandırmalı, işğal qüvvələrinin Ağdamdan və digər ərazilərdən qeydsiz, şərtsiz çıxarmalıdır. BMT belə bir sənəd qəbul edir. Düzdür, bu qətnamə də əvvəlki kimi kağız üzərində qalacaq. Amma hər halda ümidverici sənəddir. Bəs Respublikanın cənubu necə olsun? Əlikram Hümmətovun dırnaqarası işğalını kim dayandırsın? Heydər Əliyev avqustun 23-də televiziya ilə xalqa müraciət edir. Prezident bölgədə yaranmış gərginlik barədə ətraflı məlumat verir. Bildirir ki, məni buraya, studiyaya gəlməyə Lənkərandan alınmış həyəcanlı məlumatlar vadar etmişdir. Məlumat isə belədir. Xalq tələb edir ki, Əlikram Hümbətov nəinki öz çirkin hərəkətlərindən əl çəksin, hətta dövlət orqanları tərəfindən təcrid olunsun.
Lənkəranın və onun ətraf rayonlarının əhalisinə bir daha müraciət edirəm. Onları mətin olmağa, vətəndaş mövqələrini müdafiə etməyə çağırıram. Bundan sonra Lənkəranda və ətraf rayonlarda etiraz mitingləri başlayır. Ələkiram Hümbətovun tərəfdarları icra hakimiyyətindən qovulur. O, özü isə Lənkərandakı keçmiş Sovet diviziyasına sığınır. Diviziya etirazçılar tərəfindən mühasirəyə alınır. Ondan tələb edilir ki, təslim olsun. Lakin gözlənilmədən miting iştirakçılarına atəş açılır. 3 nəfər dinç sakin həlak olur. Avqustun 26-sında Əlikram Hümbətova yaxından kömək göstərən dəstə həbs edilir. Əlikram Hümbətov özü isə qaçır. Əlikram nağılına son qoyulur. Hələlik. Əbülfəz Elçibəyin öz vəzifəsini icra etmədiyinə görə Milli Məclis yeni qərar qəbul edir. Avqustun 29-da referendum keçirilsin. Referendum bülletəninə cəmi bir sual daxil edilir. Siz Azərbaycan Respublikasının prezidenti Əbülfəz Elçibəyə etimad göstərirsinizmi? Cavablar: hə, yox. Həmin yay günlərində Azərbaycan ictimaiyyətini prezidentin yoxluğu ilə yanaşı bir sualda narahat edir. Tələbə qəbulunda keçən il tətbiq olunan test üsulu saxlanacaqmı? Bu barədə fikirlər müxtəlifdir. Ziyanın yarısından qayıtmağı, test üsulunu ləğv etməyi təklif edənlər də var. Lakin intizara son qoyulur. Tələbə qəbulu üzrə Dövlət Komissiyasının yeni təyin edilən sədri Kamran İmanov müsahibə verərək elan edir ki, test üsulu saxlanılır. Avqustun 29-da isə referendum keçirilir. Referendumda iştirak edənlərin 97%-i Əbülfəz Elçibəyə etimadsızlıq göstərir. Oktyabrın 3-ünə prezident seçkiləri təyin olunur. Sentyabrın 24-ündə isə Moskvada MDB dövlət başçılarının toplantısı keçirilir. Tədbirdə iştirak edən Heydər Əliyev Azərbaycanın müstəqil dövlətlər birliyinə daxil olması barədə sənədləri imzalayır. Heydər Əliyev Moskvada həmçinin Ermənistanın prezidenti Levon Terpetrasyanla da görüşür. Onunla atəşkəs barədə danışıqlar aparır. Oktyabrın 3-ündə keçirilən prezident seçkiləri isə Heydər Əliyevin qələbəsi ilə başa çatır. Prezident oktyabrın 10-da xalqa sədaqət and içir. Seçkilərdə xalqın mütləq dəstəyini alan Heydər Əliyev indi daha inamla danışır. Oktyabrın 13-də Amerikanın yeni müstəqil dövlətlərə yardım göstərilməsi üzrə əlaqələndiricisi Thomas Simons'u qəbul edir və ona sərt suallar verir. Amerika Kongresi Azərbaycana yardıma embargo qoyub. Deyin görək, belə şəraitdə yardımı necə göstərəcəksiniz? Qonaq Dağlıq Qarabağın blokadasından danışır. Heydər Əliyev isə deyir, Dağlıq Qarabağda bir nəfər də olsun Azərbaycanlı qalmayıb. İndi deyin görək, kim kimin hüquqlarını tapdalayır? Və s. və ilax. Dövlət başçısının əsəbi danışmasına əsas var. Ermənilər işğalçılıq siyasətini davam etdirir. Düşmən Horadiz Dəmiryolu stansiyasını və daha 30 yaşayış məntəqəsini ələ keçirir. Zəngilan rayonu ərazisinə soxulur. Vecnəli və Ağbənd yaşayış məntəqələri işğal olunur. Qubatlı rayonu istiqamətindən hücumlar da bir neçə strateji yüksəkliyin itirilməsi ilə nəticələnir. Heydər Əliyev prezident seçiləndən sonra Ali Sovetin sədri vəzifəsi boş idi. Noyabrın 5-də bu vəzifəyə Rəsul Quliyev seçilir. Bu təyinatdan sonra noyabrın 7-də Heydər Əliyev cəbhə bölgəsinə gedir, əskər və zabitlərlə səngərdə görüşür. Bakıda isə noyabrın 16-da 215 Kail studiyasının əməkdaşları mətbuat konfransı keçirir. Onlar studiyanın verilişlərinin efirə buraxılmamasına etiraz edirlər. Azərbaycan televiziyasında efirə çıxan yeni studiyanın bağlanması barədə əmrin teleşirkətin sədri Babək Hüseynoğlu tərəfindən verildiyi bildirilir. Etirazçılar dövlət rəhbərinin bu qanunsuzluqdan xəbərsiz olduğunu söyləyirlər. Məhkəməyə müraciət olunur. Azərbaycan prezidenti isə dekabrın 11-də daha bir mühüm fərman imzalayır. 1994-cü il yanvar ayının 1-də saat 00:00-dan etibarən Azərbaycan Respublikasının ərazisində Azərbaycan Respublikası Milli Bankının pul nişanı, manat yeganə ödəniş vasitəsi elan edilsin. 1993-cü il dekabrın 15-dən etibarən keçmiş SSRİ Dövlət Bankının pul nişanlarının dövriyyə buraxılması dayandırılır.
dayandırılsın. Elvida Sovet rublu. Gelen ildən Azərbaycanda ancaq milli valyuta, manat işlənəcək. Gelen il Bakı metrosunda iki terror aktı törədiləcək insan təlafatı ilə. Gelen il Xankəndi üzərində İran təyyarəsi vurulacaq. Gelen il neft müqaviləsi, əsrin kontraktı imzalanacaq. Amma bu müqavilə imzalanan günün səhəri Bakıda ağır dövləti cinayət törədiləcək. Bunun ardınca iki dövlət xadimi qətlə yetiriləcək. Xüsusi təyinatlı polis dəstəsinin bir qrup əməkdaşı Respublika prokurorluğuna baskın edəcək. Heydər Əliyevin bir müraciəti ilə gecə xalq mitingə toplaşacaq. Gələn il daha nələr olacaq? Bu və digər faktlar və hadisələr barədə növbət proqramda. Sağ olun.